dünyasını birləşdirəcək layihə Zəngəzur dəhlizi nə vaxt istifadəyə veriləcək? Türkiyəli nazirdən açıqlama. Bayram günlərində 5-i az yaşlı olmaqla 33 nəfər xilas edilib Fövqəladə Hallar Nazirliyi. Əməkdar artist Aygün Bəylər vəfat etdi. Donetsk vilayətinin Rusiya tərəfindən atəşə tutulması nəticəsində 11 nəfər həyatını itirdi. Qəzzada isə qaçqın düşərgəsinə hücumda 17 nəfər öldürüldü. Bangladeşdə qaçqın düşərgəsində yanğın 8 min insanı evsiz qoydu. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Studiyada Nərmin Salmanovadır. Muxtar Babayev BMT-nin iqlim dəyişmələri üzrə Çərçivə Konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının, Kyoto protokolunun tərəflər görüşünün 19-cu sessiyasının və Paris sazişinin tərəflər görüşünün 6-cı sessiyasının prezidenti müəyyən edilib. Prezident İlham Əliyev buna bağlı sərəncam imzalayıb. Sərəncam imzalandığı gündən qüvvəyə minir. Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri Abdulkadir Uraloğlu ölkəsini Türk dünyası ilə birləşdirəcək Zəngəzur dəhlizi layihəsinin 2028-ci ildə həyata keçirilə biləcəyini bildirib. Onun sözlərinə görə son vaxtlar bu məsələdə Ermənistandan müsbət mesajlar gəlir. Ermənistanda son yaklaşımı ilə bərabər o Zəngəzur koridorundakı 43 kilometrəlik kəsimə müsaadə edəcək. Çünki o da bu işdən faydalanacaq. En son aldığımız bilgiler bu yöndə. Bu Zəngəzur koridorunda Azərbaycan tarafı kendi tarafını yapıyor. Orada devam ediyor. 43 kilometrəlik Ermənistan tarafı ile ilgili henüz bir hani nasıl yapılacağı ile ilgili netleşme yok orada işin açıkçası. Davam edirik. Bakının Yeni Günəşli qəsəbəsində 2 kilogramdan çox narkotik vasitə və 2 ədəd Kalaşnikov avtomobili aşkarlanıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə həyata keçirilən tədbirə nəticəsində narkotik vasitələrin satışı və qanunsuz dövriyyəsi ilə məşğul olan Sumqay şəhər sakini saxlanılıb. Onun üzərindən 1 kilogram 150 gram psixotrop maddə metamfetamin və 995 gram tiryək aşkar olunub. Saxlanılan şəxs narkotik vasitələri sosial şəbəkələrdə tanış olduğu İran vətəndaşından müxtəlif ünvanlara çatdırmaq üçün əldə etdiyini bildirib. Həmçinin son bir neçə gündə 2 Kalaşnikov markalı avtomat, silah və patron vətəndaşlar tərəfindən könüllü olaraq Suraxanı rayon polis idarəsinin 33-cü polis bölməsinin əməkdaşlarına təhvil verilib. Qəbələnin Böyük Əmili kəndində yoldan çıxaraq ağaca çırpılan avtomobil yanıb və əraziyə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə hissəsinin əməkdaşları nəqliyyat vasitəsini söndürüblər. Daxili İşlər Nazirliyindən verilən məlumata görə hadisə nəticəsində sürücü və sərnişinlərdən biri xəsarət alıb. Digər sərnişin aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır. ETV xəbərə baxırsınız. Bugün 2024-cü ilin ilk iş günüdür. 31 dekabr Dünya Azərbaycanlılarının həmrəyliyi günü və 2024-cü ilin yeni il bayramı ilə əlaqədar Azərbaycanda 7 günlük bayram tətili başa çatıb. Xatırladaq ki, ötən il 30 dekabr şənbə, 31 dekabr və bu ilin 7 yanvar tarixləri bazar günlərinə təsadüf edib. Nazirlər Kabinetinin qərarına əsasən iş və istirahət günlərinin ardıcıllığını təmin etmək üçün 2023-cü il 30 dekabr və 2024-cü il 7 yanvar istirahət günləri ilə müvafiq olaraq 4 yanvar və 5 yanvar iş günlərinin yeri dəyişdirilib. Bununla da 2023-cü il dekabrın 31-dən 2024-cü il yanvarın 6-sına dək qeyri iş günü olub. Fövqəladə Hallar Nazirliyinin adiyyatı qurumları bayramlardan əlaqədar qeyri iş günləri ərzində ümumilikdə 290 yanğına çıxış, 22 köməksiz vəziyyətdə qalma və bir avtonəqliyyat qəzası faktı üzrə qəza xilas etmə əməliyyatları həyata keçiriblər. Görülən təcili və təxirəsalmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olunması təmin edilib. Bayram günlərində 5-i az yaşlı olmaqla 33 nəfər xilas edilib, 16 nəfər təxliyə olub, 2 nəfər tüstüdən zəhərlənib, 3 nəfərin meyidi aşkar olunaraq adiyyatı üzrə təhvil verilib. Bayram günlərində Kliniki Tibbi Mərkəzin toksikologiya şöbəsinə zəhərlənmə şübhəsi ilə bağlı 56 müraciət daxil olub. Müraciət edənlərin əksəriyyəti alkoqoldan zəhərlənib. Onlara zəruri tibbi xidmətlər göstərilib. Həkimlərin səylərinə baxmayaraq bir nəfər ölüb.
56 xəstədən 37-si alkoqol sərxoşluğu, 11 dərman zəhərlənməsi, 4 nəfər botulizm, 4 nəfər dəm qazı və 1 nəfər pensitlərlə zəhərlənmə. Müraciət edən bütün xəstələrə yardım, ilkin zəruri yardımlar olunub və xəstələr evə yola salınıb. 56 müraciət olan xəstələrdən 15-i hal-hazırda toksikologiyada müraciət müalicə alırlar. Çox təəssüf ki, bir nəfər xanım pensitlərlə müraciətlə bioloji ölüm qeyd olunub. Əməkdar artist Aygün Hümmətova uzun sürən xəstəlikdən sonra müalicə aldığı Türkiyənin paytaxtı Ankara şəhərində vəfat edib. Bu barədə Mədəniyyət Nazirliyinə məlumat verilib. Qeyd edək ki, Aygün Hümmətova 1975-ci ildə Bakıda anadan olub. İlkin musiqi təhsilini Səttar Bəhluzadə adına Mədəniyyət Sarayının musiqi məktəbində nağara sinfi üzrə alıb. 1988-ci ildə yeni yaradılan Dövlət Uşaq Filarmoniyasına qəbul olunub. 1995-ci ildə Şövkət Ələkbərova adına ilk peşəkar musiqi kollektivini yaradaraq geniş konsert fəaliyyətinə başlayıb. 2002-ci ildə ümumili lider Heydər Əliyevin sərəncamı ilə əməkdar artist Fəxri adına layiq görülüb. Allah rəhmət eləsin. Qanunsuz erməni silahlı birləşmələrinin tərkibində Xocalının Meşəli kəndində soyqırımı törətməkdə təqsirləndirilən Vaqif Xaçaturyan barəsində olan hökmdən apellyasiya şikayəti üzrə məhkəmənin baxış icvası keçirilib. Bakı Apellyasiya Məhkəməsinin hakimi Həsən Əhmədovun sədrliyinə keçirilən prosesdə təqsirləndirilən şəxs ifadə verib. Xaçaturyanın vəkili Radmila Abılova isə çıxışı zamanı məhkəmədən müvəkkilinin barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Prosesdə zərər çəkmiş şəxs qismində Xocalı rayon icra hakimiyyətinin nümayəndəsi Murad Hüseynov, eləcə də dövlət ittihamçısı şikayətin təmin olunmamasını istəyiblər. Növbəti məhkəmə prosesi yanvarın 15-nə təyin edilib. Sıradakı süjetdə anadan gəlmə nitq problemi olan Rəhman Kamiloğlundan danışacağıq. O, 20 ildən çoxdur ki, xovlu tikmə sənəti ilə məşğul olur. Əl işlərində sanki ürək sözlərini, duyğularını deyə bilmədiklərini əks etdirməyə çalışır. Rəhman nəinki Şəkidə, hətta ölkəmizdə bu qədim sənətlə məşğul olan yeganə kişi sənətkar kimi tanınır. İkinci qrup əlil olan sənətkarın saatlar, günlər, bəzənsə aylar hesabına başa gələn göz nuru döktürüyü bu sənət dünyası haqda daha ətraflı reportajımızdan izləyin. Şəki Sənətkarlar Evinin ikinci mərtəbəsində dəhlizin başında bir emalatxana var. Gözdən, könüldən uzaq. Bura taliyinə anadan gəlmə əlillik payı düşən Rəhmanın emalatxanası, həm də əsərlərinin nümayiş etdirildiyi sərgi salonudur. Buranı həm də Rəhmanın iç dünyasını əks etdirən böyük bir məkan da hesab etmək olar. Qədim sənət növlərindən olan xovlu tikməni Şəkidə yaşadan yeganə sənətkar Rəhman Kamiloğludur. Rəhman dil qüsurludur. O əsərlərini bəzən izah etməkdə çətinlik çəkir, lakin hər hansı bir əsərinin qarşısında durub tamaşa edəndə onun izaha ehtiyacı yoxdur. Sanki bu əsərlər səninlə dil açıb danışır. Onun ilmələrlə toxuyub ərsəyə gətirdiyi tarixi məkanlar, təbiət mənzərələri, küçələr, eyvanlar. Biri digərindən maraqlı, göz oxşayan tablolar. Sanki zərgər dəqiqliyi ilə ölçülüb biçilib. Əsərləri izlədikdə anlayırsan ki, hər birinə göz nuru töküb, üzərində aylarla vaxt sərf edib. Doğulduğu diyarın təbiət mənzərələri, qədim yaşayış məhəllələri, tarixi binalar, daş döşənmiş küçələr, qırmızı kiramitli evlər, eyvanlar, həmçinin Şəkixan sarayı, yuxarı və aşağı karvansaraylar, minarələr, körpülər və digər qədim tarixi abidələr Rəhmanın əsərlərinin əsas mövzusunu təşkil edir. Rəhman ümumiyyətlə Xan sarayı, aşağı, yuxarı karvansaraylar, Şəkinin körpüləri, Şəkinin tarixi abidəyə, memarlıq üslubuna uyğun olan evlərinin belə deyək, orada yansıtmışdır bizə. Bizə onları göstərməyə çalışır, yəni qədimliyi göstərməyə çalışır, qədim dövrə bizi səyahətə aparır və böyük bir müvəffəqiyyətlə aparır bunu. Onun seçdiyi rəng çalarları, onun rəngdən rəngə ötürülməsi çox güclü bir, belə deyək, məharətlə bunu bizə çatdırmağa çalışır. Rəhman Azərbaycanın muğam sənətini, milli musiqi alətlərimizi rəngbərəng hesablarla kətan üzərində toxumaqla da maraqlı kompozisiyalar yaratmağa müvəffəq olub. Rəhmanın hər bir əsəri ölçüsündən asılı olaraq 4-8 aya və ya 1 ilə başa gəlir. Sənətkarlar evinin direktoru Xəyalə Əliyeva həm də onun şagirdi sayılır. Artıq 5 ilə yaxındır vaxt olduqca Xəyalə xanım Rəhmandan bu sənətin sirlərini öyrənməyə çalışır.
Rəhmanın əsərlərinə çox böyük maraq var. Həm yerlilərimiz, həm də xarici turistlər tərəfindən. Rəhmanın əsərlərinin ən maraqlı yanı odur ki, mən də ən çox valeh eləyən, bu sənətə məni yönləndirən sənətə odur ki, şəkillərində sanki baxırsan adi bir şəkil kimi görünür, amma o şəkildə Rəhman çox şeyi canlandırıb. Artıq şəkilə baxanda sanki şəkil bir şəkil səndən bir neçə mövzunu birləşdirir. Onda bəzilərini misal göstərə bilərəm. Çox yeganə kişi sənətkar kimi Rəhman bu işlə məşğul olur. Özü yəni ki, narahatçılığına baxmayaraq, Azərbaycan xəstəsidir, narahatçılığına baxmayaraq əsərlərinə çox böyük sevgi ilə, çox böyük məhəbbətlə, çox böyük qayğı ilə yanaşır. Rəhman doğma Qarabağın təbiət gözəlliklərini, mühtəşəm tarixi abidələrini müxtəlif saplarla, kətan üzərində toxumaqla maraqlı kompozisiyalar yaradıb. Rəhmanın uşaqlığı çox çətin və qayğılı keçib. Erkən yaşlarında valideynlərini itirib. O, uşaqlıqdan dolanışığını təmin etməyi, heç kəsdən kömək ummamağı qarşısına məqsəd qoyub. Şəkinin tanınmış sənətkarlarından rəssamlığın, bədii tikmə sənətinin sirlərini öyrənərək, qısa müddətdə xovlu tikmənin mahir ustalarından biri kimi tanınıb və tanınmaqdadır. Rasim İslamov, Ayşən Hüseynova, Bəxtiyar Atayev, İTV Xəbər, Şəki. Növbəti süjetdə Salyan rayonunda yerləşən Ayranlı bulağı barədə bəhs edəcək. Bu bulağa üst tutanların sayı xüsusilə yay aylarında xeyli artır. Səbəbi isə bulağın müalicəvi əhəmiyyətli olmasıdır. Əsasən baş ağrılarının müalicəsində əvəzsiz olan Ayranlı bulağı barədə daha ətraflı Təyyar Nəsirlinin süjetində. Babazanlı dağlarının əhatəsində yerləşən Ayranlı bulaq elə də uzaqda deyil. Rayon mərkəzindən bulağa getmək üçün 7-8 kilometr qət etmək kifayətdir. Bunun üçün sadəcə dağa qalxmağa ehtiyac var. Neft mənşəli Ayranlı bulaq min illərdə yerin dərin qatından qaynayaraq çıxır. Xüsusilə yay aylarında ərazidə yerləşən digər müalicəvi isti sularda olduğu kimi Ayranlı bulağa üst tutanların sayı da xeyli artır. Əsasən uzun müddət baş ağrısından əziyyət çəkənlər şəfa tapmaq ümidi ilə bura gəlirlər. Mən buralığa çox gəlib gedmişəm. Təbiət möcüzələrlə doludur. Dayandığımız yerdə bax, burada içli su var, biraz qabağda kükürtlü su var. Hamısı müalicəvi əhəmiyyətli sulardır. Bizdən biraz bir yana Ayranlı su var. Həmin su da mən gül kimi yadımdadır, uşaq vaxtı. Məndə baş ağrılar olurdu. Həkimə, ora, bura. Axırı kimsə böyüklərdən demişdi ki, burada belə bir şey var. Gətirdilər məyə bura. Burada başımız adımı yudum elədim. Onunla başım ağrısız adı getdim. Sakinlərin dediyinə görə Ayranlı bulağının müalicəvi əhəmiyyəti böyüdü. Onun suyundan bir həftə istifadə etdiyi də öz təsirini göstərir. Gördüyümüz bu Ayran bulağı illərdir axıb gedir. Və bu Ayranlı bulaq neftlə qarışıq yerin təkindən çıxır. Qaynayır, pıqqıldayır və axıb gedir. İnsanlar bu Ayranlı bulaqdan istifadə edirlər müxtəlif xəstəliklərin müalicəsi üçün. Xüsusilə baş ağrıları, oynaq ağrıları, redikulit və digər ağrıları aradan qaldırılmasında təbii bir nətər deyərlər, dərman kimi istifadə edirlər bundan. Və xeyrin də görürlər. Vaxtı ilə alimlər bu ərazidə tədqiqat işləri apararaq Ayranlı bulağının kimyəvi tərkibini öyrəniblər. Əldə olunan nəticə isə bulağın müalicəvi əhəmiyyətli olduğunu təsdiqləyib. Mütəxəssislər hesab edirlər ki, Ayranlı bulaq ətrafında lazımi şərait yaradılarsa, buradan turizm məqsədi ilə istifadə etmək mümkündür. Təyyar Rəsirli, Samir Qubadov, Nərmin Kərim, İTV Xəbər, Salyan. Zaqatala Bakıdan 400 kilometr məsafədə yerləşir. Bu diyarın bol oksigeni, ilin bütün fəsillərində göz oxşayan təbiət ev. Təbii məhsulları hər zaman insanları özünə cəlb edir. Son illər rayonda aqroturizm sektorunda həyata keçirilən layihələr, yerli və xarici turistlərin Zaqatalanı daha yaxından tanıması və bu bölgəyə daha çox maraq göstərməsinə səbəb olub. Əməkdaşımız Rasim İslamov rayonda fəaliyyət göstərən aqroturizm mərkəzində olub. Təsərrüfatlarda son illər görülən işlər və gələcək planlarla maraqlanıb. Zaqatalılar buranı Ümid Gölü ya da Sarı Göl deyə nişan verir. Ümumilikdə 10 hektara yaxın bir ərazini əhatə edən, dağ və meşə ilə əhatə olunan göl mənzərəli bu məkan kiçik bir kəndi xatırladır. Paytaxtın qaynar mühitindən ayrılıb bu əraziyə gedən basanda fərqli ab-hava, başqa mühit hiss edirsən, ruh dinçliyi tapırsan. 20 il əvvəl gördüyünüz bu ərazilər kolluq, gözdən könüldən uzaq bir yer idi.
Bugün isə Zaqatalanın ilk agroturizm məkanıdır, deyir təsərrüfatın rəhbəri Hüseyin Mehdiyev. Təsərrüfatı haqqında danışan Hüseyin kişi malqaranın, qoyun quzunun, toyuq cücənin, dovşanların saxlanma şəraiti ilə bizi tanış edir. Daha sonra inəyini sağıb südünü bişirmək üçün evə göndərir. Onu da əlavə edir ki, buraya gələnlər ancaq təsərrüfatın məhsullarından qidalanır. Kim istərsə evinə alıb aparır. Özümüzdə istehsal edilən yağdır, pendirdir, süddür. Hamısı da burada istifadə alan, gələn turistlərimiz bundan istifadə edir, alıb gedirlər. Gəzinti təşkil edirik, meşəyə, dağlara, çay sahələrimizə, gül sahələrimizə aparıb göstərik gələn turistləri. Göldən də bəli, gələn turistlər balıq tutur, kimə də bilirlər. Ölkə ərazisində olduğu kimi şimal-qərb bölgəsində də arıçılığa maraq və diqqət hər gün artmaqdadır. Son 3 ildə bu sahəni genişləndirərək agroturizm sektoru istiqamətində bir çox yeniliyə imza atan təsərrüfata isə Mövləddin Qurbanəliyev rəhbərlik edir. Bu mənə atamdan qalmış bir peşə. Mən bunu bir daha inkişaf etdirirəm, bir daha genişləndirirəm. Agroturizm sahəsinə artıq bir addım atmışıq. Təxminən ucu 3-cü ildir. Turistlər üçün də biz çalışırıq ki, arıçıl haqqında tam məlumatı verək. Məhsul haqqında baldır, çiçək tozudur, propolisdir və bir çox 14 adda məhsul var. O bu sahədə turistlər üçün mən elə görürəm ki, çox maraqlı bir sahədir. Elə həmin təsərrüfatdaca şabalıdın təmizlənməsi və közə bişirilməsini izləyə ondan dada bilərsiniz. Zaqatalanın eləcə də bu bölgəyə xas milli yeməklərin bişirilmə texnologiyası da burada özünə məxsus şəkildə təqdim edilir. Tək çağırıcılığı yox, yəni ki, milli mətbəximizdə regiona uyğun yeməkləri təqdim etmək istəyirik. Buna görə də deyək ki, bizim regionda makaradır, sürhüllüdür, deyək bu yeməkləri təqdim edirik. Sürhüllüdəki deməli qaxaçla, kalbasa ilə hazırlanır. Yəni qış fəslinin, qış yeməkləridir bunlar əsasən. Bu yeməklər də bizim ən əziz qonaqlarımıza, yeməkləri ən əziz qonaqlarımıza təqdim edirik. Kənd Təsərrüfatı Nazirliyinin Şəhərdən Kəndə layihəsi çərçivəsində hər iki təsərrüfatda aqroturizmin inkişaf etdirilməsi, regionlarda yaşayan əhalinin məşğulluğunun yerli fermer təsərrüfatları üçün alternativ satış kanalı, eləcə də şəhər sakinləri və xarici turistlər üçün fərqli turizm imkanlarının yaradılması istiqamətində iş aparlar. Bugünə də 200-dən çox müraciət daxil olmuşdu və həmin müraciətlər araşdırılmışdı və fermerlərə müxtəlif təlimlər keçirilmişdi və təlimlər əsasında ehtiyac meyarları müəyyən olunmuşdu və 177 təsərrüfata baxış keçirilmişdi və həmin təsərrüfatların 130-u aqroturizm potensialı üçün uyğun hesab edilmişdi. Son rəqəmlərə əsasən 19 təsərrüfata tikinti işləri aparılıb, abadlaşdırma işləri həyata keçirilib. Agroturizm sektorunda həyata keçirilən layihələrə təşviq etmək üçün gələcəkdə xarici turizm şirkətlərinin bölgələrə səfərləri təşkil olunacaq. Bu əməkdaşlıq isə yeni iş yerlərinin yaranmasına, sakinlərin maddi rifahının artmasına rəvac verəcək. Rasim İslamov, Bəxtiyar Atayev, Zeynəb Fərəlizadə, ITV Xəbər. Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Donald Trump prezidentliyi dövründə telefonla danışdığı Fransa lideri Emmanuel Macronu təqlid edib. Iowa ştatında çıxış edərkən 2020-ci ildə onun Fransa məhsullarına 100% rüsum tətbiq etmək təhdidinə Macronun necə reaksiya verdiyini tamaşaçılara izah edərkən fransız ləhcəsi ilə danışıb. No, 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 you cannot do that, Donald. You cannot do that. I said, I can do that. In fact, I'm just signing it right now. No, no, no. Okay, Donald, look, okay, I'm not going to charge. We're not going to talk. That was the end of it, Mike. That was the end of it. It was so easy. Paytaxt Mexikoda minlərlə sakin Milad bayramı münasibətinə hazırlanan nəhəng çörəkdən dadmaq üçün Zokalı meydanına axın edib. Ziyarətçilərə 15 minə yaxın çörək dilimi paylanılıb, kitab və pinata hədiyyə edilib. Böyükdən kiçiyə bütün ziyarətçilərə 3 padşah günü çörəyinin paylanması 2008-ci ildən bəri davam edən bir ənənədir. Və sonda Novruzun ilk su çərşənbəsi fevralın 27-sində olacaq. Bu barədə Bakı Dövlət Universitetinin Fizika Fakültəsinin Astrofizika kafedrasından məlumat verilib. Qeyd olunub ki, müvafiq olaraq od çərşənbəsi martın 5-də, yel çərşənbəsi martın 12-sində, su
sonuncu torpaq çərşənbəsi isə martın 19-unda olacaq. Xatırladaq ki, martın 20-si saat 07:06-21-də Azərbaycanda yaz fəsli başlayır. Həmin vaxt gecə ilə gündüz bərabərləşir. Bu il yaz fəslinin uzunluğu 92 gün 17 saat 49 dəqiqə və 35 saniyə olacaq. İTV Xəbərdən bu saatı çatdırmaq istədiklərimiz bu qədər. Növbəti buraxışımız saat 18-də olacaq. Yenidən görüşmək ümidi ilə sağ olun.